Ədəməstanda 44 gündülük müharibənin iştirakçılarından olan bir nəfər Xeyli Saydası silah susatcızladı. Bu barədə yerli media məlumat yayıb. Qeyd edilir ki, vətəndaş 3 il digizlətdiyi silahları polisa təhvil verib. Avqustun 15-də 911-ə zəng edən vətəndaş Qarabağ müharibəsinin iştirakçısı olduğunu və Azərbaycandan özü ilə gətirdiyi silah susatı Noramark kənd qəbristanlığında gizlətdiyini deyib. Cermuk rayon Daxili İşlər şöbəsinə əməkdaşları qeyd olunan ərazidə snayper, güllələr Bir ədəd tank əleyhinə qumbaratanla təchiz edilmiş döyüşsüz satıq qutusu, 2 ədəd F1 qumbarası, 5 ədəd qumbaratan, 700 ədəd patron olan metal qutular, 2 avtomat, 3 tank əleyhinə mina, zəhlili gödəcələr tapılıb deyə məlumatda bildirilir.